Şəmkir rayonunda ağır yol nəqliyyat hadisəsi baş verib. Qəza Şəmkir-Qədəbəy avtomobil yolunun Şəmkir rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Şəmkir rayon sakini 34 yaşlı Tural Abdıyevin idarə etdiyi Mitsubishi Pajero markalı avtomobil qohumu olan Vüqar Orucovun idarə etdiyi VAZ-2101 markalı mini avtomobili ilə toqquşub. Qəza nəticəsində bir ailənin 5 üzvü, Şəmkir rayon sakinləri 1 yaşlı Əli və Həyat Rəşad qızı, 25 yaşlı Orucova Nübər Dilqəm qızı, 45 yaşlı Orucov Vüqar Bayramoğlu, 49 yaşlı Orucov Dilqəm Bayramoğlu və 48 yaşlı Orucova Rəsmiyə Nürəddin qızı dünyasını dəyişib. Baş verən ağır yol nəqliyyat hadisəsi ilə bağlı cinayət işi başlanılıb, faktla bağlı Cinayət Məcəlləsinin 263.3-cü yol hərəkəti qaydalarını pozma 2 və ya daha artıq şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, istintaq aparılır. Şəmkir rayon mərkəzi xəstəxanasının növbətçi cərrahı Abbasov Rabil Misiroğlu 1 dekabr 2019-cu il tarixdə saat təxminən 20:30 radələrində avtoqəza ilə 5 nəfər xəstəxanaya gətirilmişdir. Onlardan 1 nəfər uşaq və 2 qadın ölmüş vəziyyətdə xəstəxanaya çatdırılmışdır. Digər 2 nəfər kişi Əliyev Rəşad Rasimoğlu ağır dərəcəli xəsarət almışdır. Tibbi müayinə zamanı ultrasəs müayinəsində qarın boşluğunda daxili qanaxma, dalağın zədələnməsi aşkar edilmişdir. Xəstə təcili əməliyyata götürüldü. Qarın boşluğunun təftişi zamanı dalağın cırılması, mədənin bir neçə yerindən cırılması aşkar olundu. Qarın boşluğunda çox qan vardır. Xəstə splenektomi olundu, mədə yaraları tikildi və hazırda reanimasiya şöbəsinə yerləşdirilib. Digər xəstə isə tibbi müayinə olunaraq qarın boşluğunda ağır dərəcəli zədə aşkar edilmədiyinə görə başın kati müayinəsi üçün Gəncə şəhərinə göndərildi.